Türkiyədə Bakı-Tiflis-Qars dəmir yolunda işlərin gedişində yaranmış problem artıq çözülüb. Baş nazirin müavini Abid Şərifov Türkiyədə apardığı danışıqların təfərrüatlarını açıqlayarkən bu barədə məlumat verib. Dəmir yolu ilə bağlı başqa yeniliklər də var. Bakı-Tiflis-Qars dəmir yolunun Türkiyədən keçən hissəsində tikinti işləri müxtəlif problemlərə görə tamamilə dayandırılmışdı. Bu barədə baş nazirin müavini Abid Şərifov məlumat verib. Ötən ay Türkiyə baş naziri ilə bu məsələni müzakirə etdiyini deyən Abid Şərifov bildirib ki, görüşdə işlərin sürətləndirilməsi üçün hər iki tərəf razılığa gəlib. İşlər isə artıq bərpa olunub. Azərbaycan tərəfindən Azərbaycan dəmir yolunun rəisi və digər nümayəndələrlə getmişdim. Danışdıq, işlər bərpa olunub və belə danışıldı ki, ayda bir dəfə biz Türkiyə ilə Gürcüstan sərhədində görüşəməliyik və Türkiyə tərəfindən də baş nazirin müavini Yalçın bəy müəyyən olundu. Abid Şərifov deyib ki, bu dəmir yolu işə düşdükdən sonra yükdaşımalarda vahid tarif tətbiq ediləcək. Bununla da indiyədək yaşanan bir çox problemlər həll olacaq. Yük daşıyıcı həm müraciət edir Xəzər dəniz gəmiçiliyinə, oradan bir tarif alır, gedir limanla bir danışır, bir tarif alır, dəmir yolu ilə bir başqa, o birisi ilə. Yəni, çətinliklərlə üzləşirlər. Biz bu məsələləri elə bilirəm ki, qısa müddətdə baxılasıdır. Vahid tarif siyasətinin tətbiqi Bakı-Tiflis-Qars dəmir yolu dəhlizinin digər ölkələr üçün də cəlbedici olmasına imkan verəcək.